Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Qarabağda separatizmin ləğvindən sonra erməni əhalisinin kütləvi şəkildə Ermənistana qayıtması ətrafında müəmmə davam edir. Rəsmi Bakı beynəlxalq hüquq və daxili qanunvericiliyə uyğun olaraq əhalinin təhlükəsizliyi üçün bütün şəraiti yaratmışdı. Bunu beynəlxalq təşkilatlar da təsdiq edir. Erməni əhalisini bölgədən kütləvi çıxmağa sövq edənin separatçılar və Ermənistan hakimiyyəti olduğu da sirr deyil. Bu kontekstdə Ermənistan mediası hələ də antiterror tədbirləri nəticəsində qondarma rejimin təslim olmasından sonra erməni əhalisinin təmsilçiləri ilə Azərbaycanın mərkəzi hakimiyyət nümayəndələri arasında keçirilən görüşlərin qapalı hissəsində nələrin müzakirə olunduğunu araşdırmağa, anlamağa çalışır. Erməni mediası iddia edir ki, əhalinin çıxmasına səbəb həmin görüşlərdəki müzakirələrdir. Turkustan az məlumat verir ki, reallığa müəyyən qədər yaxın görünən iddianı İravınq qəzeti irəli sürüb. Qəzet iddia edir ki, Yevlax görüşündə Azərbaycanın mərkəzi hakimiyyəti konkret şərt irəli sürüb, ya Qarabağdakı erməni əhalisinin hamısı bir nəfər kimi Azərbaycana inteqrasiya edir və Ermənistanla əlaqələri kəsir, ya da inteqrasiyanı qəbul etməyən vətəndaşlıq almaq istəməyənlərin sərbəst şəkildə getməsinə şərait yaradılır. Üçüncü heç bir variant ola bilməz. Bu məsələni Azərbaycan müxtəlif səviyyələrdə zaman-zaman gündəmə gətirmişdi. Rəsmi Bakının beynəlxalq hüquqa uyğun olan mövqeyi belə idi ki, Azərbaycan vətəndaşlığını almaq istəyən hər kəsin bərabər hüquqlu və təhlükəsiz şəraitdə yaşaması təmin ediləcək, bunu istəməyənlərin gedişinə şərait yaradılacaq. Görünür, bu təklif erməni əhalisinin nümayəndələrinə də təqdim edilib. Üçüncü variant olmadığı üçün separatçılar və Ermənistan hakimiyyəti əhalinin kütləvi çıxışını təşkil ediblər. Məqsəd Azərbaycana qarşı etnik təmizləmə, deportasiya kimi iddialar irəli sürmək, qaçqın adı altında xarici donorlardan maliyyə yardımı əldə etmək və Bakıya qarşı əllərindən çıxan Qarabağ kartını Qarabağ erməniləri kartı ilə əvəzləməkdir. Hərçənd, artıq Azərbaycan daxilində erməni separatizmi məhv olunub və bundan sonra belə planların praktiki təsir imkanı yoxdur. Ermənistan hakimiyyəti maksimum erməni qaçqınlara yardım adı ilə Avropadan pul dilənə bilər.